Solmaz. Akşam saat 16'da köhnə qəbristanlığın yanında səni gözləyirəm. Hökmən gəl. Söhbətim var, Qasım. Tələsirəm. Ağca bacıdan yarım saatlığa icazə almışam. Bilirəm də nə deyəcəksən. İndi soruşacaqsan ki, fənərə getməyə razıyam ya yox. Qasımçı, sən ki belə həqiqət pərəssən, mən də sənə düzünü deyəcəm. Bilirsən, məni Niyazı istəyir, amma xətrinə dəyməsini. Mənim yerimə başqa qız olsaydı, Niyazı qoyub fənərə gedərdi. İncimə. Mən istəyirəm ki, mənim əlim sayılan kişilərdən olsun. Sən də 2 illik kurs qutarmısan, onu da atamın məsləhəti ilə. Amma elə də bilmə ki, Niyaza getmək üçün ürəyim gedir. Yox! Əgər istəsən, Qasımcı, bəlkə ferma müdür olasın. Çalışıb vuruşsan, ferma müdürü ola bilərsən. Mən onda nə qədər desən, gözlərəm səni. Gözləyəcəm, eşitdi? Solmaz. Buna görə çağırmamışam səni. İndi ayrı fikir deyəm. Daha istəmirəm səni. Sevmirəm. Sənə qarşı olan məhəbbətimi bu qəbristanlıqda dəfn edib gedirəm. Əlvida. Oh, man, oh, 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 oh,